Bakstafa'da sanitar karantin qaydalarını pozan şəxslər məsuliyyətə cəlb edilib. Rayon ərazisində sanitar karantin qaydalarını pozan 10'a yaxın şəxs cərimələnib. Bundan başqa polis əməkdaşları rayon ərazisində fəaliyyət göstərən şadlıq saraylarında da digər aidiyyəti qurumların əməkdaşlarının iştirakı ilə monitoring aparıb, araşdırmalar zamanı mərasimdə peyvənd olunmayan qonaqlar aşkarlanıb. Şadlıq sarayı rəhbərliyinə bir daha karantin qaydaları izah olunub, aşkar olunan faktlar üzrə inzibati protokollar tərtib edilib.